Sen ne danışıyorsun Azer? Hı? Azer yok. Nizami. Yadına düşüyor. Balacaydım. 5 yaşım var idi. Ha sen benden oyun oynuyorsun ha? Ama etiraf elə ki mühteşem oynadım da. Ha sen ne adamsın ha? Hı? Sen ölsen öldürürüm hemen. Eyvah. Yavaş ha. Ha sen niye böyle hareket ediyorsun ha? Ben sana inanmıştım ha. İnanmıştım. Öyle bana da senin inanmağın lazımydı be. Niye ahı? Niye? Öyle sual da verirsen niye? Hı? Azar. Sen öl, seni öldürürüm. Etini de diri diri yerim. Elini çek ha. Yadına sal da niye elenmişim? Hı? Bütün bunlar hamısı senin dedenin öz sefiydi. Öz! E sen özün bilirsen ne tara alçak adamsın ha. Elə bilirdin elədiklərin qalacaq. Ha, bura bax, senin bilmediğin şeyler var, başa düşürsün. Mən her şeyi de çok yaxşı bilirim. Neyi bilirsen ha sen? Atam mənə her şeyi danışıb. Atam danışıb ne de? Atam danışıb ne de? Hem Mahmud ölüb. Yok, Yaşar əmi. Atam sağdır, yaşayır. Azər. Mahmud ölmüyor? Yok. Aldıya götürmüyor. Axırıza bir pis dalaşmışdıq bundan. Götür de naz eləmək vaxtıdır. Cavab vermədi. Yox. Bəlkə mən yığam. Yox, yox. Atsaydı biz bilərdik də bir dərdin də bunun da. 100% bu atasının qisasını alır da bilmirəm nə söhbətdir. Yəni atsaydı biz bilərdik bir bunun atası ilə bir papağın arasında nə baş verir. Qulaq as, papam buna çox inanır. İnanır da sözdür, ne deyir eləyir. Azər deyir, sağa dön, sağa dön, sola dön, sola, her şey eləyir de. Götürüp şirkətdə keçirdi bunun adına.
Oy, o dərəcə yani. Aha, hə. Sən bildin də onu da heç olmasın. Yox, mən bildim ya, amma bir telefon götürsəydi biz bilərdik də əsl söhbət nədir. Daha üzr saydı, Tural, biraz gec oldu. Yox, ən azından dedin də heç olmasın da. Dedim, deməyinə, burası heç bir şey yaramadı. Sən demişdin daha gərək, niyə edə? Getdim, dedim də, inanardı vaxtında. Kişibdən adam əsəb eləyirdi, hə. Vəsinə də götür sənətləri verərsən, belə subut elə daha, heç olmasa bundan sonra sən inanardı daha yəqin. Yox, bundan sonra inansa nə olacaq ki? Yəni, polisə desən bir şey çıxmadı görürsən. İnanmıram, həm orijinal sənətlər deyil. Bəlkə ilkin araşdırmaya zədəbə belə bir köməkdir. Of, nə bilmi ya, nəysə. Nəysə, çox sağ ol, görək. Heç nə, buyur dənəyim. Var ol. Əlimdən gələn bu, gedirəm. Başa düşdüm, heç nə. Mənə görə bir qulluğum. Heç nə də, kaş tez olardı, nə bilim. Narahat olma, qulluğundayım, görüşərik. Ay. Nə baxsan, hə? Bir şey deyinəndə, hə? Nə deyimi? Mama, bilirdin mənə niyə deməm sənə? Qəlib adamsan, hə? Mənim üstümə niyə düşürsən? Sən elə danışırsan ki, elə bil ki, bütün olanların günahkarı mənəm. Mama, mən sənə günahkar dedim, hə? Deyirəm, mənə niyə deməm sən də? Sən haradan bildin? Dilarə dedi. Sevil icazə vermirdi deməyə. Demişdi ki, heç kim heç nə deməsin. Sağ olun da. Deməli, Dilarə mənə heç nə deməsəydi, mənim heç nədən xəbərim olmayacaq da, hə, bu evdə. Başı, mən nə inəyim? Mənim üstümə niyə düşürsən ki? Çünki sən elə ürəyincə oldu, başa düşdün. Bəlkə də elə yebsən demisən o qıza. Bura bax, Hikmət. Mən heç kimə heç nə deməmişəm. Bunu biləsən. İkinciyə də qalanda... Doğrunu bilmək istəyirsənsə, hə, bax, belə ürəyimcə oldu. Qoy, geçsin, boşansın. Olmur da, olmur, bala. Olmayanda olmur, məcburdur bir yerdə yaşamaq. Hə, məcburdum, amma. Mən Sevildən ayrılmayacam, başa düşdüyüm. Uşaq oldu ya olmadı. Deməli, adam bu qədər önəmsizdir də sən üçün. O qədər dəyərsizəm də, hə? Safullah. Amma elə söz dedim sənə, hə? Deyirəm ki, sevgili qəbul elə. Ya qəbul elə, ya da ki... Ya da nə? Nə, Hikmət? Ya da nə? Nə demək istəyirsən? Düz deyirsən, mən. Ya da kinin mənası qalmadır. Açıq denən görüm, nə demək istəyirsən? Nə? Sevgili götürüb gedəcəm başqa evə. Başa düşdün? Nə? Hə, mama. Bu mənim son qərarımdır. Başa düşdün? Ən Mahmud ölü baxı. Dəqiq olsun. Deməli, bütün bunlar hamısı Mahmudun oluyormuş. Məndən belə heyif soran? Yox. Atamın səndən heyif almaq fikri yox idi. Yalan danışma. Bütün bunlar hamısı Mahmudun fikridir. Ay, bədbəxt. Onun fikri olsa deyərəm, onun fikrində. Atam da, qardaşım da mənə inanmadı. Amma mən onlara sübut elədim ki, mən səni çöktürə bilərəm. Nə sübut edirsən, Həsən? Niyə də, niyə, niyə? Öyə soruşursan da niyə? Utanmırsan. Sənə görə bizim həyatımız məhv olub, ey. Bizim uşaqlığımız məhv olub. Atam sənə görə illərlə həbsdə qaldı. Azər, sən çox murdar adamsan. Ola bilər Azər murdar adamdır. Amma Nizami çox ağıllıdır. Könüldən də istifadə elədin, hə?
səndən icazə almalıydı. Bağışlayın Yaşar müəllim, bilməmişdik. Uzaq dur ondan. Əgər eşidirsən, uzaq dur o qızdan, uzaq dur. Əlini çək, yenə iki dəqiqədən bir yapışırsan yaxamdan. Sana deyirəm ki, o qızdan uzaq dur. Həmin sənin kimi alçaq deyiləm. Könüldən istifadə edeyim. Mən könülü həqiqətən sevdim. Başa düşdün məni? Ətanəti də sən öldürdün lan. Sən öldürdün. Mən öldürsəm, məni tutardılar. Demək ki, mən deyiləm. Mənə kişilikdən danışırsan da kişisən. Hər şeyi boynuna almışsan, bunu da al. Kişilik? Kişilikdən danışacaq ən axırıncı adam sənsən. Ağzar! Əlini sal aşağı. Səni vurmaq, öldürmək mənim üçün 2x2-dir. Amma eləməyəcəm. Sən bax belə. Hər gün öləcəksən. Hər gün. Eləmə belə. Ana, dedim axı, bu mənim son qərarımdır. Sevinlə gedib başqa evlə qalacaq. Sən niyə mənlə ayrı qalmalısan axı? İstəmədin də mama, istəmədin. İlk gündən o qızı istəmədin. Gətirdim evə, sonra da istəmədin. Heç indən sonra da istəməyəcəksən. Neyiniyim mən, hə? Sən heç nəyi dərk eləmirsən, heç nəyi dərk eləmirsən, sən gələcəyini görmürsən. Sən ata ola bilməyəcəksən, başa düşürsən bunu? Başa düşürəm. Eyb yoxdur. Həyat övlad sahib olmaqdan ibarət deyil ki. Yox, sən bunu başa düşmürsən. Həyat elə övlad sahib olmaqdan ibarətdir. Həyatın mənası elə övladdır. Mama, niyə başa düşmürsən, hə? Qurban olun, niyə başa düşmürsən? Mən sevli risk ata bilmərəm. Başa düşürsən, sevirəm onu. Neyiniyim mən? Mən ona söz vermişəm. Başa düşürsən, söz vermişəm. Sözümün arxasında da duracam. Bax, Hikmət. Mən də sənə son sözümü deyirəm. Sən əgər getsən, mən də səni danışdırmayacam. Yaxşı, mama. Danışma, yaxşı? Danışdırma məni. Deməli, sevil məndən dəyərlidir, hə? Mənim heç bir əhəmiyyətim yoxdur sənin üçün. Ay, mama, mən sənə heç vaxt o sözü demərəm, başa düşürsən. Əgər sözün düzün bilmək istəyirsənsə, bu dünyada səndən dəyərli mənim üçün heç nə yoxdur. Amma neyini mi? Sən fikrindən dönmürsən də. Belə görürəm ki, dönmək fikrin də yoxdur. Hikmət. Hikmət. Mama, mən qərarımı verdim. Ayrı yaşayacağım. Zamanla yəqin ki, sən də başa düşərsən də. Yaxşı. Mən razıyam. Götür gəl evə. Yox, mama. İstəmirəm. Dedim ki, razıyam da, get qızı götür gəl evə. Sənsiz yaşamaqdansa, sevinlə birgə yaşamaq yaxşıdır. Yox, tamam mı? Yox. Mən istəmirəm sən bu sözü söz xətrinə deyəsən. Başa düşürsən, nə vaxt sevili istəyərsən, onda da gələrək. Eləmə bunu, Hikmət mənə. Məndən ayrı qalma. Bəs, tamam mı? Mən sözümü dedim. Hikmət! Hikmət!
baş eləməyib. Neynirsiniz burada? Baş eləm, nə olur? Mən eləm. Mən hər şeyi zibil elədim o zaman. Mən elədim, mən. Neynəmsiniz ki? Mən Turala inanmalıydım. Yaşarım, heç nə başa düşmürəm. Nə olar mənə dediyində? Of, Tural mənə düz deyirdi. Düz deyirdi ki, Azərə inanmaq olmaz. Bax, mən inanmadım. Azər neyniyib ki? Hər şeyim əlimdən aldım. Oyun oynadım mən. Nə danışırsınız, Yaşar əmi? Mən necə belə bir səhv eləyə bilərdim mi? Yaxşı, Yaşar əmi, gəlin gedə evə. Yox. Evə getmək istəmirəm, Tural evdədir. Onunla üzümüzə gəlmək istəmirəm, vallah gəlmək istəmirəm. Siz axı nə bilərdiniz ki, belə olacaq? Tural demişdim. Əvvəlcədən demişdi. Demişdi ki, Azərin adı Nizamidir. Amma mən inanmadım. Baxın, Yaşarım, siz burada oturmanın heç nə eləyə bilməyəcəksiniz. Heç nəyi də geri qaytara bilməzsiniz. Ən azından evə gedək, orada Turalla məsləhətləşin. Bir həll yolu taparsınız da, hə, Yaşarım? Mən neynədim, ilahi? Neynədim mən? Yaşarım, xahiş edirəm. Gedək də evə. Gəlin gedək bir yerdə, evdə danışaraq. Papa! Ardat baba. Yoxdur evdə. Mənim də telefonumu götürmüş. Bir dənə yıxsan. Yıx görə Ardadır. Arda deyə bir kişi. Gözləyirəm. Götürmür. Qulaq asmırsınız da mənə də. Ömür boyu mənə heç bir biz qulaq asmadınız. Elə bir mən bu ailənin ancaq pisliyini istəyirəm. Nə olub axı? Hə, işte, nə olacaq? Azər hamımızı dolayıb da barmağını da. Babam bir dənə dostu var imiş, onun oğludur. Azər. Heç adı Azər də deyir. Adı Nizamidir. Bunu bilirik də, baba demişdi də. İndi daha dəqiq bildik də. Əvvəl şübhələrdi, indi dəqiq bildik. İndi bu hardadır, mənim başım çıxmır indi. Başına da bir iş gələr birdən. Bəlkə işlədi? Gözdə mən Dilaranı yığım. Alo, salam Dilara, necəsən? Qulaq as. Papağın yığırıq götürmür. Sənə bir zəhmət, baxa bilərsən işlədi ya yox. A, doğrudan? Ay, yaxşı, gəl, gəl. Nə deyir? Deyir, yoldayıq, papa ilə gəlir. Nəysə, qızım. Geçdi, dayım, mən gedim. Sənə bir şey lazımsa gətirim. Yox, çox sağ olun. Hər şey yaxşıdır. Bax, amma dediklərimi unutma ya. Yaxşı. Müalicəni mütləq davam eləyirsən. Bir gün daha satmırsan, yaxşı? Yaxşı. Nəysə, mən gedim. Almaz xala. Hə. Tahir bilmir burada olduğumu. Əlbəttə, qızım bilmir. Heç nə deməmişəm ona. Lap belə bilsə də. Tahir dayı lap yaxşıdır, sağalıb, dərmanlarını atır. Tamamilə düzəlib demək olar ki, düz dərdən deyir ki, gedib mələyi görmək istəyirəm. Yox, yox, qəti, mən istəmirəm, xaric edirəm. Qızım, onsuz da Tahir sağalıb, qorxma. Yəndi deməyin də, nə olar almaz xala? Yaxşı deməyəcəm. Söz verirəm, deməyəcəm. Deməyəcəm. Sən özünə müqayət ol, yaxşı? Yaxşı. Mən gedim. Sağ ol. Sağ ol.
Könül! Sio, bitti. Ne yaman sevineceksin? Ne olup demen de bilim de. Sevinecek de sözdü. Sen onun üzün görmeliydin. Yaşar. Ha. Yaşar. Elədiyi bütün şərəfsizliklərin cavabını aldı. Bitti demek. Bitti. Her şey bitti. Bəs qorxmursan sən şikayet eləyər, tutarlar səni. Heç nə eləyə bilməz. Niyə? Çünki şikayet eləsə, cavan vaxtı elədiyi bütün qanunsuz işlər hamısının üstü açılacaq. Niyə inib ki? Uzun söhbətdir, uzun söhbətdir. Azər. Nizami deyə bilərsən. Dilini öyrəşdir. Dirəm, çıxaq gedək də burdan. Qorxuram, bax, hər şey də bitib də. Birdən nəsə olar, səni tutarlar. Düz deyirsən. Getmək lazımdır. Amma bir dənə də işim qalıb. Bəs deyirdin, hər şey bitib? Bitib. Bir dənə qardaşınla atam gəlsin. Bunların hamısını keçirdim onların adına. Sonra çıxaq gedək. Yaxşı? Atam mənə inanmırdı. Amma mən sübut elədim ki, mən ağıllıyam. Azər. Nizami, ürəyim, Nizami. Bəs sən mənə demişdin, atam ölüb. Ala bax, inanmırdın mənə, götür bax. Nə deyim o? Ala, inanmırdın mənə, götür. Nədir? Bax da, diqqətlə bax. İsmailov Nizami Mahmud oğlu. Dostluğun oğludur bax. Bilmirəm dayı, aramızda nə zibil olubsa, belə problemlər olur. Cavab ver də, bir şey demən də. Turab. Yaşar əmi hər şeyi bilir. Azər deyib ona hər şeyi. Nizən deyib. Dilara düz deyib. Hə. Dayan görüm, ara gecəm. Ara gecəm, gerəm Azəri öldürməyə. Getmə, gözlə. Tural, nə olar getmə də? İndi əsəbirsən, gedib birdən nəsə eləyərsən. Hamınız durun çıxın. Mən Turalla danışmalıyam. Nə gizlədirsən, nə eləmişsən? Heç nə gizlədib eləmirəm, çıxın. Çıxın. Gəlin, çıxaq. Qapını bağla, gəl oturun. Elə demiş, hə? Hə. Könül o əvvəl-əvvəl olub da, fikirləşirdim ki, biraz ehtiyatda olmaq lazımdır. Yox, Azər. Əvvəl deyildi. Yadından çıxıb deyəsən, biz avtosalonda sənə söhbət elədik. Onda sən artıq mənə inanırdın. Onda gözləmişəm ki, hər şey bitsin, sonra deyim də. Yenə yalan deyirsən? Niyə elə danışırsan, ey Könül? Hər dəfə bir yalanın üstü açılar. Mən bilmirəm, sənin nəyin düzdür, nəyin yalandır. Nə gizlədirsən başqa məndən? Heç nə gizlətmirəm, Könül. Bu son idi.
Açıq elə bilirdim ki, mən sənə demişəm sağ olduğunu. Yox, deməmsən. Könül, hara gedirsən? Azər, otağa gedirəm. Bir müddət gəlmə. Könül, valla burada bir şey yoxdur. Mən doğrudan elə bilirdim ki, sənə demişəm. Azər, bırax da qolumu incidirsən. Azər, bırax gedirəm otağa. Yaxşı, get. Hirsin soysun, gələrim. Eşitirəm. Məni bağışda oğlum, bağışda. İnan ki, üzünə baxa bilmirəm. Abi, mən sənə üzr zat gözləmirəm, ayfa. De görüm, nə olub? Nə deyəcəydin? Mən özümü bağışlaya bilmirəm, ey. Necə oldu ki, mən belə bir səhv elədim? Nəysə də nəysə, oldu qutardı. Elə də öyle. Gərək mən lap əvvəlindən sənə inanardım. Hə, ayfa, əvvəldən mən inanmalıydım. Çünki mən həmişə sənin yanında olmuşam. Sən səhv deyiləsən, düz deyiləsən, mən həmişə sənin yanında olmuşam. Yaxşı? Amma sən içində bir dənə balaca şübhəyə görə məni sildin. Hələ də sən fikirləşirsən ki, mənlə mələyin arasında nəsə var. Yox, daha fikirləşmə. Gərək belə şeylə olsun, hə? Gərək belə şeylə olsun ki, mənə inanasan. Bağışla da oğlum, bağışla. O sözü demə də mənə də, demə mənə o sözü. Mən pis olunam, eşitmək istəmirəm səndən bağışda sözünü. Mənim səhvim dədən. Nəysə də nəysə, olduq tarzı. İndi iki variant var. Ya mən Azəri öldürməliyəm, ya da ki polisə verməliyəm. Yox, ya polisə deyə bilmərik. Niyə? Çünki mən istəmirəm. Necə istəmirəm? Sən mənə bir də aydın şəkildə deyə görüm, nə olub? Əgər polisə desək, hər şeyin üstə açılacaq. Nəyin üstə açılacaq? Deyəcəm. Hər şey deyəcəm. Bizə demək ki, gəlmişəm. Hə, Rauf. Davud ölüb, öldürüblər Davudu. Hə, bilirəm. Bəs deyirdin, xəbərim yoxdur. Haradadır? Rauf, dediyim kimi də bilmirdim. Sonra polislər analizin cavabını dedilər. Mən Turalı öldürəcəm. Uşaqlıq eləmə də, gəl danışaq, görüşək danışaq, sonra hara istəyirsən get də. Yox, əvvəl Turalı öldürəcəm. Söz... Söz eşit də, Rauf, eləmə. Mənə niyə xəbər eləmədin axı? Rauf, sən ümumiyyətlə mənə deməmiş, nahaq gəlmişsən ölkəyə. Eşidirsən məni? Səni indi location atıram, gəl görüşək, söhbət eləyək. Sağ ol. Və bu məni. Əkbər, tez gəl mənim yanıma, işim var səndən. Tez gəl, Əkbər, uzatma. Atıram indi location. Danış da danış, eşitirəm. Mən illər əvvəl Mahmuddan gizli yollarla da, yəni qaçaq yollarla mallar gətirirdik. Nə? Yəni gizli işlər görürdük. Elə oldu ki, bir günlər bunun üstə bizi tutdular.
onda da mən təzə evlənmişdim. Mahmud hər şeyi öz boynuna aldı. Mən də ona söz verdim ki, nəyin bahasına olur olsun, mən səni bu içəridən çıxardacağım. Çıxarda bildin? Yox, alınmadım. Niyə? Yox, sən deyirsən ki, Mahmud mənim dostum idi. Necə oldu ki, sən dostumu içəridən çıxartmadın? Bacarmadım da, alınmadım. Bax, hər dəfə mənə nesə belə yarı-yarımsı danışırsan, başa düşdün. İndi heç olmasa mənə hər şeyin düzün denə. Nə var onu denə, xahiş eləmsən. Mən heç nə gizlətmirəm, qulaq as. Mahmud, sənin dayındır. Pərvanənin də qardaşı. Nə danışdılar bunlar bu qədər? Yəqin izah eləyir də. Nəyi izah eləyir? Bizim yanımızda izah eləsin də. Nə gizlədirlər bizdən yenə? Biz bilsək günə dəyişəcəyi. Ya, çox şey. Gəlsinlər bizim yanımızda danışsınlar da. Ay Tahir, yaxşı da. İnciməyin yeridir indi. Ya, mən incimirəm. Burası ləzzət eləmir. Çestimə deyir. Yəqin başqa şey danışırlar da Tahir. Siz niyə burada oturmuşsunuz? Papa ilə Tural nəsə danışır. Gizlin söhbət eləyirlər. Tahir, yaxşı da. Nə deyə düz deyirəm də? Nə danışırlar ki? Mama, nə olar getmə də? İndi bitirərlər yəqin. Yaşar öyrəndi hə, hər şeyi. Turalın dedikləri düz çıxdı. Hə, olmaz xala, bildim. Azər özünü tanıdım. Bugün Yaşar əmi çox pis idi, yəni evə zorla gətirdim. Əcəl Azər, hardan gəlib çıxdı bizim həyatımıza bilmirəm. Azər çoxdan var imiş, bizim xəbərimiz yoxdur. Kimdir ki? Dostunun oğlu. Bu da danışır. Dostunun oğlu kimdir? Nə bilim, Mahmuddur, Məryəmdir, nə bilim nədir, onun oğludur. Mahmud? Nə Mahmud? Əslində onun bir dənə Mahmud adında dostu vardı, amma mənə demişdi ki, çoxdan ölüb. Daha ölüb, sağdı, orasını bilmirəm. Amma Azər onun oğlu. Baba, sən nə açsın? Başım yandı, bir də gidiyən görməyə. Onda belə çıxır ki, Azər mənim daim oğludu. Həv, Mahmudla da Pərvanə bacı qardaşdım. Sən nə danışdın? Normal danış görüm hamısını mənə. Mahmudla aramızda incəliyə, ondan sonra oldu da. O sonradan bildi ki, bacısı hamilədir. Biləndə də içərdə idi. Demişdi ki, nəyin bahasını olur olsun, o uşaq doğurmayacaq. O da gizlindən getdi. Hamdan xəbərsiz səni dünyaya gətirdim. Sonra da mənə dedi, mən getdim, gətirdim sən. Onda belə çıxır ki, anam yaşayır? Yox, yox, yaşamam. Xəstəxanadan öyrəndim, sonra dedilər ki, ölüm. Sən
Evliydin münasibət olanda? Hə. Sən nətər adamsan, ha? Allahın olsun, hər dəfəsində mənə şoka salırsan, isəni. Ah, könül söhbəti bu söhbətin yanında heç nə deyək, sənin xəbərin var? Hə, bana belə. Bax, belə oldu. Allah haqqı bilmirəm, nə deyim. Sözüm yoxdur da sənə. Heç nə bir eləmə deyilə. Əsas məsələ odur ki, bildin də. Bəs niyə o dəfə mənə yalan dedin? Hə? Elə düzün deyərdin də. Deyə bilmədim, başa düşürsən. Bacarmadım, deyə bilmədim. Başqa nəyə bilmirəm? Demək, bu adamla iş görürdün, qeyri-qanuni. Sonra bunu tutdular, sən də batısı ilə münasibətin var. Ona görə də içərdən çıxartmadın, hə bunu? Hı? Doğrudan bilmirəm, nə deyim, ya? Mən Pərmanəni sevirdim, başa düşürsən, indi də sevirəm. Sevirdin, evlənərdin də. Almazata bilmədim. Onda belə çıxır ki, Mahmudun da bu işdə haqqı var da, hı? Hə, əslində hə. Bəs gəlb niyə normal qabağa çıxmadı, hı? Gəlib hər şey izah eləyərdi, danışardınız da. Yox, sən nə danışdan, mənə dedilər ki, ölüb. Nə bilim, Aypa, bilmirəm dayı. Yəni, bunu polisə desən də, deməsən də, istənilən halda ortalıqda ölüm var, mətanətin ölümü var. Yəni, bunu Azərdən başqa da heç kim eləyə bilməz, bunu araşdırıb tapacaqlar. Yox, oğlum, yox. Hələ o bilim biri, heç belə, yəni, sübut deləmək mümkün. Öyle bu fərziyyət. Könül, o könüldən istifadə edir. Onu bədbəxt edəcək. Nəsə o könüldən danışmaq lazımdır, onu başa salmaq lazımdır. Ortalıqda Davudun da ölümü var. Mən onu bilmirəm, Davudun ölümü. Onu bilirəm ki, Azərlə Davudun heç bir yaxınlığı yox idi. Yaxınlığı yox nədir? Mən bu adamdan hər şey gözləyirəm. Yəni, 100% onu da oydayım. Mahmud gəlsin. Mən onunla danışacağım. Bir də Mahmudu gözləyək biz. Başqa yolumuz yoxdur. Ay könül. İndi belə eləyəcəksən bütün günü. Könül, mən sənə biləcəyin hər şeyi demişəm. Bilmirəm. Hər gün yeni nəyinisə öyrənirəm. Yoxdur da daha. Biləcəyin hər şey bitdi. Bilmirəm, Nizami, bilmirəm. Əgər sənə Azər demək rahatdırsa, Azərdir. Nizami deməyə özünü məcbur eləmə. Bilmirəm. Könül, inan da mənə. Mən sənə biləcəyin hər şeyi demişəm. Ad məsələsiydi, ona görə demirdim ki, birdən onun bunun yanında deyərsən, problem olar. Atamın da sağ olduğunu bilməyin heç nəyə dəyişmirdi. Mənə danışdığını intikam əkəlisi də yalan idi, hə? Yox, yalan deyildi. Atam sadəcə içəridə yatmışdı. Könül, sən mənə inan, mən sənə yalan danışmıram.
Düzdür, əvvəllər mən sizi güdürdüm, səni də, ananı da. Fikirləşirdim ki, siz də Yaşardan intiqam almaq istəyirsiniz. Ona görə mən sənə yaxınlaşdım. Anan ölməsəydi də mən sənə yaxınlaşacaqdım. Çox istəyərdim indi Mətanət xanım bunu görsün, Yaşardan necə intiqam almışıq. İnanıram ki, çox sevinərdi. Amma olmadı. Amma mən sübut elədim hamıya. Sübut elədim ki, onların pulu varsa hamı ilə istədikləri kimi rəftar eləyə bilməzlər. Aldım onların əlindən hər şeyi. Çöktürdüm Yaşarın ailəsini. Hazır qorxuram. Yenə nəyisə gizlədəcəyindən qorxuram. Niyə qorxursan axı? Nədən qorxursan, Könül? Mənim sənə olan hisslərim həqiqidir. Mən səni sevirəm. Bax, indi atamla qardaşım gəlsin. Hər şeyi keçirdim onların adına, çıxaq gedək burdan. Bir dəfəlik. Nə vaxt gələcəklər? Deyəcəm onlara gəlsinlər. Hə? İstəyirsən bunu? Hə, çox istəyirəm. Çıxaq gedək burdan. O ailədən də uzaq olaq. Olacaq, Könül. Hər şeyi sıfırdan başlayacaq. Çıxıb gedəcəyik burdan, heç kimin bizi tapmadığı bir yerə. Mən Nizata da atalıq eləyəcəm. Hər şey yaxşı olacaq. Mən sənə inanıram. Bağışla bir dəqiqə. Alo. Hə, Əkbər. Hə, yaxşı. Əkbər gəlir. Gedim ondan danışım, gəlirəm. Yaxşı. Üzr istəyirəm, Azər müəllimin ev buradır. Ah, müdür, üzr istəyirəm, görmədim sənə. Salam müdür, məni bu vaxtı bura çağırmaqda ya yeni bonus, ya yeni vəzifə. Hə, olacaq, vəzifə də olacaq, Əkbər. Aha. İndi bir balaca problemimiz var. Nə oldu yenə, nə problem var? Diqqətlə mənə qulaq az, biraz diqqətli ol. Başdur. Sənə indi nömrə atacam, Raufdadır. Onu tapıb gətirərsən mənim yanıma. Hə, yəni niyə görə, yəni... Nə məsələdir, yəni, nə ilə bağlı? Əkbər, artıq suallar vermə də, dediyimi elə. Nömrəni atıram, zəng eləyirsən, deyirsən ki, Davudun dostuyam. Başa düşdün? Davud kimdir? Çox sual verirsən, Əkbər, çox sual verirsən. Attım sənə. Zəng elə ona. Zəng elə də, nə gözləyirsən? Dedim, WhatsApp-da yığım kontrol getməsin də, yaxşı, gözlə. Sən nə kris adamsan, hə? Bəli xanım, nətər zəng sat, zəng satmır. Nə olub da, nə məsələdir, bu cuna qulağına biz də biləyik də? Bilməsən də olar. Turalı öldürmək istəyir. Turalı öldürmək istəyir. Nə yaxşı, nə gözəl xəbərdir, ay müdür bu. Yaxşıdır, yaxşıdır, öldürməyə yaxşıdır, amma bu yetimi tutacaqlar da. Mənə lazımdır ki, onu tutmamışdan qabaq gətirəsən mənim yanıma. Başa düşdün? Tutsunlar da, bizə nə lazımdır, Turalın ölməyi. Tural öləndən sonra kimi istəyir tutsunlar. Boş-boş nə danışırsan, ey. Nəysə, qulaq as mənə. Gedirsən Yaşarın evinin yanına. Turalı güdürsən, başa düşdün, Turalı güdürsən, bir nəfər görsən, bil ki, o Raufdur. Yaxınlaşırsan, amma öldürmək istəsə, qoy öldürsün. Polislər gəlməmişdən qabaq, tut onu gətir mənim yanıma, başa düşdün. Başa düşdüm, başa düşməyinə.
Müdür, ama biz böyle danışmamışdıq da. Mən otururdum qəşək kostyumda zatda ofisdə. Kartıma vaxtı-vaxtına pul gəlirdi. Sənə maksimum məlumat verirdim. Sən xəbərin varsa mən cinayətə şərik göndərirsən. Əkbər, bu dəqiqə səni vurub öldürəcəm. Hə? Şərikə zada ehtiyac olmayacaq. Dediklərimi elə. Yaxşı, yaxşı, əsəbləşmiş. Yaxşı, yaxşı. Hə, get da, nə gözləyirsən? Necə gedim? Mən dünyanın o başında yaşayıram. Sən bu başında yaşayırsan, Yaşar da o biri başında yaşayır. Mən nəyinə gəzirəm, nəyinə soruşursan, sən necə gedirsən, marşrutdan gedirsən, metro ilə gedirsən. Əkbər, get! Yaxşı da, yaxşı. Bilmirsən, burdan hansı marşrut gedir? Yaxşı. Görür mən kimlərlə işləyirəm, ya? Hara gedirsən, Tural? Hava alacağım, anam. Oğlum, xahiş eləyirəm. Bax, görsən ki, vəziyyət yaxşı deyil. İndi sən də gedib nəsə eləyib bizi pis vəziyyətdə qoyma. Mama, mən nəsə eləsəm, heç kimdən icazə almayacağım. Başa düşdün? Narahat olma, heç dinləmirəm. Doğrudan hava alacağım, icazə versən. Yaşar, bax, gedib nəsə eləyəcək o. Eləməz. Sən niyə belə rahatsan bilmirəm. Almaz, dedim ki, eləməz. Uf, Yaşar, uf. Sən dərmanlarını içmisən, Tahir? Mama, dərman vaxtıdır. Oğlum, belləmə də. O dərmanları 3 ay içməlisən. Yaxşıyam da, mama. Yaxşıyam, yapsam. Nə dəxli var? Ged iç dərmanını. Of, mama, of, yaxşı, yaxşı. Mən indi gəlirəm. Tural, yaxşıdır hər şey. Yox, Dilara, yaxşı zat deyil. Heç bundan sonra da yaxşı olmayacaq. Bizim düşdüyümüz vəziyyətə bax da, bir dənə mənə inanmadı ki, vaxtında bunun qabağını alaq. Polisi şikayət eləyə bilməzsiniz ki? Yaxı, ya da o söhbət daha öldü. Mən onu öz əlimlə öldürməliyəm ki, hirsim soyusun, başa düşürsən? Yaxşı, da buna söhbət niyə eləyirsən? Başqa cür hirsim soymayacaq da, başa düşürsən? Daha olan olub da. Könül onlandı. Hə, o da bir cür bədbəxtdir. Bir dənə normal adam tapmadı bu həyatında ya. Nə bilim, nəsə eləsə bəşəm o elədi. Nə mənada? O gün mənlə danışmağa gəlmişdi. Nəsə bilirdi, nəsə deyə bilmədi. Heç olmasa o mənə desəydi, biz işimizi bilərdik. Götürmürüm, ha? Nəsə, mən gedim mələyin yanına, bəkəm o könüllə danışa bildi. Sən Hikmətlə danışmısan, Sevil? Hə, gəlir. Bəs nə oturmusan? Dur, git hazırlaş da. Mama, bu vəziyyətdə heç getmək istəmirəm. Qızım, güya burada otursan nə olacaq? Hə? Ged ərin yanda ol. Özə mənə bax. Hikmətin xəbər olmadan heç nəyə qərar vermə. Görsən ki, həmişə sənin yandadır. Nə biləm. Hə, nə biləm. Dur, git hazırlaş, dur. Tez ol. Kim idi zəng eləyən? Turaldı. Götürmə, bu cəhənnəm olsun. Açmadım, olsun.
götürəcəksən, gic-gic ürək bulandırıcı şeylər danışacaq. Uduzmusan çəkildir qıraqda da. Bitti də hər şey. Bitirdim mən sizi. Nəyə zəng vurursan denə? Azər. Hə? Bəyək dediyin, mənim könlümü almaq üçün deyildi də, hə? Nəyə deyirsən? Getməyim. Əlbəttə gedəcəyik könül. Niyə mənə inanmırsan, hə? Sənin bu mənə şübhə ilə verdiyim suallar heç xoşuma gəlmir, ha? Biləsən. Yox, o mənada yox. Hər şey əladır, könül. Necə toyandı, gedin baxın. Gedən bir zəng edirdi bu da. Bəli, müdür. Neyini sən, Əkbər? Heç nə, buradayam. Müdür. Gördüm, belə gedgəl çox olacaq. Bir dənə elə-belə yüngürvari maşın kiralamışam. Olar da yəqin ki. Lazım olsa karta deyəcəm də, pul göndərərsən. Hə, bildim, Əkbər, yaxşı eləmsən. Boş-boş danışma. Rauf oradadır. Rauf, hə? Hə, buradadır, buradadır, orada gözləyir. Hə, yaxşı. Bax, gözdən qoyma Rafı. Yaxşı, yaxşı, narahat olma, müdür. İş orasındadır ki, Əkbər, narahatam səndən. Amma inanıram. Ay, müdür, ay, müdür, sən deyirəm. Qardaşı tanımırsan, Allahın olsun. Yaxşı, yaxşı, az danış, nəzarət elə. Ayıq ol. Yaxşı, yaxşı, narahat olma. Müdür, deyirəm, bəlkə evdəkən mənə bir normal yemək sifariş eləyəsən. Alo. Azər, müdür, söndür deyil, söyə də bilmirəm, ey Allahın dostu, karta pul gəlir vaxtı-vaxtında. Ah! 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 Ah!